Xəbər verdiyimiz kimi Bakıda kriminal avtoritet Emin 444 ləqəbli Emin Səfərovun qətlində ittiham olunan, amma məhkəmədə bəraət alaraq azadlığa çıxan Zaur Yusifov ötən gün axşam saatlarında öldürülüb. Qaystas xəbər verir ki, Zaur Yusifov 6-cı mikron ərazisində yerləşən marketlərin birində güllələnib. Kickbox üzrə dünya çempionu naməlum şəxs və ya şəxslər tərəfindən Winchester markalı silahla qətlə yetirilib. Bakıda dünya çempionu Zaur Yusifovu qətlə yetirməkdə şübhəli bilinən şəxs tutulub. Bildirilib ki, hadisəni törətməkdə şübhəli bilinən 2000-ci il təvəllüdlü Samir Şirəliyev polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Məlumata görə Samir Şirəliyev kriminal aləmdə Emin 444 kimi tanınan Emin Səfərovun xalası oğludur.